Polis son 10 gündə Sabunçu rayının Pirşağı, Kürdəxanı, Bakıxanı, Balaxanı, Maştağı və Ramana qəsəbələrində keçirdiyi əməliyyat nəticəsində narkotiklərin dövriyyəsi ilə məşğul olan 47 nəfəri saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə araşdırma zamanı müəyyən edilib ki, saxlanılanların bir neçəsi əvvəllər də eyni cinayət əməllərinə görə məhkum olunan şəxslərdir. Onların üzərindən və yaşadıqları evlərdən 5 kilogramdan artıq müxtəlif növ narkotik maddə aşkar edilib. Müəyyən edilib ki, onlar əldə etdikləri narkotiklərin qeyd edilən qəsəbələrdə satışını təşkil ediblər. Araşdırmalar davam etdirilir.